Salam əziz izləyicilərim, salam Elmira Əmiraj kanalının dəyərli izləyiciləri. Bu gün sizlərə 10 sotun içərisində bir dənə bağ ev təklif eləyəcəm. Çəkilişini eləyirəm. Bağ evinin e, belə deyim, təmiri, həyətində 10 sotun içərisində yerləşmə, tikililəri çox gözəldir, mənim xoşuma gəldi. Biz hal-hazırda burada hovuzun qarşısında söhbətkahda yox. Söhbətkahda bizim şkaflarımız yığılıb. E, evin içərisində demək olar ki, hər bir şey yığılıb kamera sisteminə kimi evdə yığılıb evin e, içərisinə də keçəcəyik indi görəcəksiniz. Biz gedirik bağlara, bağların ələsində var garaj yoxdur, garaj var, üstü bağlı garaj var, məsələn üstü bağlı söhbətgah yoxdur. Burda bu həyətdə hər bir şey var. Siz görəcəksiniz indi. İnşallah biz sizə göstərəcək aparatımız qardaşımız əziyyətimizi çəkir, çəkib hər şeyi göstərəcək. Hovuzumuz çox dərin bir hovuzdur. E, 8-9 metrinin 5 metrə E, filtrlü hovuzumuzdur. Şəlaləsi də var. Qarşısında dekorativ e, düz e, divarlardan dekor üçün şeylər yığılıb, səliqəli, güllü, çiçəkli, sonra dekor bir e, görüntü düzəltdirib. İşıqlandırma divarda çox gözəldir, çoxdur. Həttən artıq çoxdur. Yaşıllaşdırma zonası, dekorativ ağaclar çoxdur. Həttən artıq çoxdur. Sonra evimizin yanında əlavə olaraq kebabxanası, manqalnesi hər bir şey necə lazımdır inşa edilib ev sahibi tərəfindən. Biz indi söhbətkaddan çıxdıq, keçirik evimizin giriş qapısına. Hansı ki küsədən giriş qapıdır. Üstü bağlı görürsüz, çox böyük bir üstü bağlı qarajımız var. Burada, e, belə deyim, yan-bayan hardasa 8 maşını yerləşdirən bir ərazisi var. Çox böyük, işıqlandırma, lüstralardan, çıltıraqlardan istifadə olunub. Divarda yenə gül asmaq üçün, gül əkmək üçün belə bir golniklərdən təmir elətdirib, ev sahibi gözəllik vermək üçün bağdır. Bağda nə olmalıdır? Bağda ən çox yaşıllıq olmalıdır. Deyə bilərsiniz ki, meyvə ağacları hardadır? Hamısı dekorativ ağaclardır. İndi meyvə ağaclarına önəm verən az insanlar var. O da ki, bizə meyvə ağacına mən belə başa düşürəm, yəni ki, düzdür, meyvə ağacı olmalıdır. Böyük bir ərazi, 15 sot, 20 sot 30 sotda meyvə ağacı olmalıdı. Amma belə bir yerdə Allaha şükür, maşallah bütün dükanlarımızda meyvələr satılır. Hami gələndə onsa alır, gəlir evə. Burda indiki dövrdə bu dəqiqə e, dekorativ ağaclardan, gözəlliklərdən, gülülü, çiçəyli e, görüntülərdən istifadə olunur bağlarda. Bağımızın baxın, burdan belə düz aşağı düşəcük. İndi biz gedək burdan buranı göstərək sizlərə. Sonra evimizin daxilinə girəcəyik. Evimizin daxilinə girib hər şeyi mən sizlərə göstərəcəm. Burdan baxın görüntüsü. Bir yəni, də nə həyət görüntüsünə baxın əziz izləyicilərim. Sizlərdən çox xahiş edirəm baxın, videomuzun axıra kimi baxın, qiyməti də çox gözəldir. Bəzi bağlarımıza baxaraq qiymət burada normaldır, 10 sotun içərisində. Əlavə söhbətkətdən əlavə olaraq bizim mətbəximizin qarşısında belə bir terrasımız da var. Yenə də burada da stullar, stullar, hər şeylər alınıb, ev sahibi tərəfindən qoyulub. Gedək, biz gedək düşürürük evimizin arxa tərəfinə. Arxa tərəfində də kiçik bir guşə var. Orda əlavə olaraq ev sahibi, belə deyim, kimsə toyuq, cücə saxlamaq üçün yer də inşa elib. Burada bizim həyət üçün bir sanitar qovşağı. Burada isə bizim birinci mərtəbədə yerləşən əlavə olaraq yenə də bir mətbəx. Ora keçəcəyik biz. Buranı biz, eee, təqdim edeyim. Mən buranı sizlərə təqdim edim. Evin içərisindən bura keçid edib mən sizə göstərəcəm. Burada da bizim belə bir cucamız var. Baxın, belə bir ev sahibi belə bir yer düzəldib. Əlavə olaraq burada arxasında yenə də yaşıllıq zonası, dekorativ ağaclar, çam ağaclarından istifadə edib. İndi isə keçək biz evin qarşısına, mərkəzi giriş qapıdan keçək içəri. Buyurun, keçin. Gedək. Keçək, əziz izləyicilər, keçirik biz, qalxırıq evimizin içərisinə, daxilinə keçmək üçün gedirik biz, yuxarı qalxırıq. Kürsülüdür, hündürdə inşa olunub. Bura isə bizim evimizin görsün, qonaq otağının qarşısında da belə bir terras var. Amma buranın üstü açıqdır. Burada da oturmağa, yayda sərindir. Burda isə görürsüz, burada da bizim mətbəximizin qarşısında terrası var. Şıqlandırma ev sahibinin ventilatoru da istifadə edib. Onu da taxıb. İndi isə keçirik evimizin. Hoş gəlmisiniz. Gəl keçək. 250 kvadratdan böyük bir ərazisi var. Tikinti və yaşayış sahəsi var evimizin. Demə keçən kimi dəhlizdən içəri sağ tərəfdə böyük bir qonaq otağı sizləri gözləyir. Sol tərəfimizdə isə Hal-hazırda mebeli, mətbəx mebeli yığılmış, elektronikaları qoyulmuş yerinə bir mətbəximiz gözəyir sizə. Buyurun. Bura bizim mətbəximizdir. Mətbəximizdə bütün e, belədir elektronikalardan qaz sobasından istifadə olunub ev sahibi alıb, qoyub yerinə. Bir dənə soyuducumuz yoxdur. Əlavə olaraq isə hər şeyimiz var. Evimizin bütün yeri istipolla təchiz olunub. Bura isə bizim qonaq otağımızdır. Böyük belədir. 65-70 kvadratə yaxın bir qonaq otağımızdır. Əl işlənmələridir. Evimizin tavanı hamısı əl işlənmələrlə işlənilib. Gizlin işıqlar, spot işıqlar və mərkəzdə 2 dənə qəşəng zövqlə seçilmiş çələ çıraqımız. İndisə keçək biz yataq otaqlarına. Bura bizim birinci yataq otağımızdır. Buyurun tanış olun. Burada bizim ümumi sanuzelimiz yerləşir. Buyurun buranı tanış olun zəhmət olmasa. Burada bizim ikinci yataq otağımız və özünün sanuzeli. Keçirək biz üçüncü yataq otağına. Bura bizim üçüncü yataq otağımız və özünün samuzeli. Böyük bir yataq otağıdır. Hətta burada yenə də qonaq otağı kimi iki cilcraqdan istifadə olunur. Proda özünün, deməli, 2 yataq otağımızın özünün sanozeli mövcuddur. Bir dənə də yataq otağı mərkəzdə yerləşir. Ümumi sanozelemiz, bir dənə də sanozelemiz həyətdə, həyətdə yerləşir. Keçək. İndi sizlərə mən bir şey göstərəcəm. Qaldı deyəsiz, bu son qapı haradır? Mən sizlərə həyətdə göstərmişdim. Bəyəq kameraman qapını açdım, göstərdi ki göstərdim ki, aşağıda da bir şeyimiz var. İndi biz evin içərisindən birbaşa ora düşürük. Buyurun. Keçin. Burdan. Birbaşa ev sahibi taxtalardan istifadə edib evimizin yarı zirzəməsi, amma belə deyim ki, zirzəmi deyil, çünki bütün işıqlandırması pəncərələri var, hansı ki, çölə baxır. Burada bizim evimizin Zilzəmi deyil. 1-ci mərtəbəsi. Burada da bir mətbəx ev sahibi düzəldib. Yüngül bir mətbəx, həyətə baxan, kim istəsə, yəni bundan istifadə eləyə elə bilər. Həyət burada qarşısı, mətbəx burada. Yəni qonağım gəldi evdən elə istifadə eləməyim. Burdan istifadə etmək olar. mümkündür. Mətbəx, qaz sobası, aspirator, şkaflar, stol-stul hər bir şey var. Burda da belə bir otaq var. Məncə bura bağlıdır. Burda özəl bir şeylər yığıb ev sahibi mən ora açmıram. Kim gəlsə açıp baxa bilər. İndi isə biz burdan çıxaq birbaşa küçəyə. Son olaraq sizlərə evin qiyməti və yerləşmə yeri haqqında bir daha məlumat verəcəm. Son olaraq mən sizlərə ev haqqında bir daha məlumat verim. Evimiz Mərdəkanda gözəl küçələrin birində Bravo Marketin arxasında yerləşir. 10 sotun içərisində inşa olunub. Evimizin həyətində, evin içərisində nə yerləşirdisə, hər bir şeyi aparatız qardaşımız çəkdi, sizlərə təqdim elədi. Mən də çalışdığım qədər, bacardığım qədər sizlərə izah elədim. Çalışdım ki, hər bir şeyi sizlərə deyim, göstərim. Evimiz bugünkü gündə ev sahibi tərəfindən 470.000 manat start qiymətə nə var idisə, gördüyünüz hər bir şey içərisində olmaq şeyindən daxil daxil 470.000 manat start qiymətə müştərilərimizə təklif olunur. Çox sağ olun, bizi izlədiyiniz üçün. Bizi izləməyə davam eləyin, like eləməyi, abunə olmağı, paylaşmağı unutmayın. Əziz izləyicilərimiz, Allah Tala inşallah sağlamatçılıq eləsin. İzin versin, sabah 21:00-da təkrar sizlerle görüşmək ümidiylə. Minnətdaram.